Ermənistanın baş naziri Nikol Paşinyan kimseye seçim şansı vermek niyetinde değil. O, ülkenin geleceği ile bağlı seçim hüququunu öz elinde saxlamağa çalışır. Yeni Xəbər.org son açıklamaları Nikol Paşinyanın baş veren bütün felaketlere göre məsuliyyeti bölüşə biləcəyi yeni ortaklar axtardığını gösterir. Ermənistan baş naziri bildiklerinin hamısını deyəcəyinə eyham vurmaqla həm Rusiyanı, həm də əsas siyasi rəqiblərini şantaj edir. Batacağı təqdirdə özü ilə birlikdə hamını batırmaq niyyətində qəti olduğunun mesajını verir. Adətən qələbəyə şərik çıxanlar çox olur. Hər kəs qələbədən özünə düşə biləcək payı mütləq qoparmağa çalışır və bəzən qələbə payını uğurlayanlar da olur. Ancaq məğlubiyyətə kimsə yaxın durmur. Hər kəs onun məsuliyyətini başqalarının çiyninə yükləməyə çalışır. Məğlubiyyət payının bölüşdürülməsi prosesindən kənar durmağa üstünlük verir. Ermənistanda hazırda buna bənzər proses başlayıb. Belə ki, ermənilər hələ də biabırçı kapitulyasiyanın günahkarlarını axtarırlar və günahı istənilən şəxsin üzərinə yükləməyə hazırdırlar. Əlbəttə ki, tarixi günahkar status üçün kifayət qədər ciddi namizədlər də olmamış deyil. Belə ki, ermənilərin böyük əksəriyyəti baş nazir Nikol Paşinyanı biabırçı kapitulyasiyanın əsas səbəbkarı hesab edirlər. Düz məntiqə görə haqsız da sayılmazlar, çünki 30 il işğal altında saxlanılmış ərazilər məhz onun hakimiyyəti dövründə itirilib. Ermənistan mövcudluq problemi ilə üzləşib, ancaq baş nazir Nikol Paşinyanı günah keçisi elan etməklə ermənilər düşdükləri dərin böhrandan xilas ola biləcəkmi? Əsas məsələ də məhz bu suala doğru düzgün cavabın tapılmasından ibarətdir. Çünki Ermənistanın gələcək taliyi məhz bu sualdan və tapılacaq cavabdan asılı vəziyyətə düşmüş kimi görünür. Yanlış cavabın daha böyük kataklizmlərə yol aça biləcəyi qətiyyən şübhə doğurmur. Təbii ki, baş nazir Nikol Paşinyan da Ermənistan tarixinə qara hərflərlə yazılacağını anlamamış deyil. Bundan xilas ola biləcəyi qətiyyən real görünmür. Ancaq erməni başnazir onu da anlamamış deyil ki, belə bir nəhəng tarixi biabırçılıq yükünü tək başına daşımamalıdır, mütləq məsuliyyəti başqaları ilə bölüşməlidir. Bu, onu yalnız tarixdə qara obrazda qalmaqdan xilas etməz, öz qara obrazının yanına digərlərinin qara obrazlarını sıralamaqla yanaşı bugünkü taliyini də qurtara bilər. Əslində, bir çox argumentlər də olmamış deyil. Başnazir Nikol Paşinyan İsrarla iddia edir ki, savaşı tək başına uduzmayıb. Bu məğlubiyyətdə hər kəsin payı var. Nikol Paşinyanın əsas argumentlərindən biri odur ki, məğlub ordunu o qurmayıb. Artıq darmadağın edilmiş bu ordu ona köçəryan Sarkisyan cütlüyünün hakimiyyəti dönəmindən miras qalmışdı. Ancaq prezident İlham Əliyevin də artıq bir neçə dəfə savaşda yalnız Paşinyan hakimiyyətinin deyil, uzun illər boyunca Ermənistanı idarə etmiş Köçəryan Sarkisyan cütlüyünün də məğlub olunduğunu vurğulanması həmin argumenti təsdiqləyir. Erməni baş nazirinin digər argumenti isə ordu rəhbərliyinin vəziyyətdən daha dəqiq məlumatlı olan generalların məsləhətinə əsasən kapitulyasiya sənədinə imza atması ilə bağlıdır. Onun bu argumentini isə Rusiya prezidenti Vladimir Putinin açıqlaması dəstəkləyir. Belə ki, prezident Vladimir Putin kapitulyasiya sənədini daha əvvəl imzalamağı təklif etdiyini, ancaq Nikol Paşinyanın bundan imtina etdiyini vurğulayıb. Təbii ki, günahlarına ortaq axtararkən baş nazir Nikol Paşinyan bu önəmli faktoru da nəzər alır. Onun biabırçı məğlubiyyətinin səbəblərinə həsr olmuş son açıqlaması Rusiyada daxil olmaqla bir çoxlarını hədəfə alır. O vurğulayıb ki, 1995-ci ildən hakimiyyətinin dəyişdiyi 2018-ci ilə qədər Dağlıq Qarabağ ilə bağlı sülh danışıqlarının əsas məntiqi ərazilərin Azərbaycana qaytarılması üzərində qurulub. Rəsmi Bakı tərəfindən hər hansı güzəşt barədə söhbət getmirdi. Azərbaycan Dağlıq Qarabağa hər hansı status verilməsi ilə razılaşmayacağını bəyan edirdi. Bununla erməni baş nazir demək istəyir ki, Köçəryan Sarkisyan cütlüyünün danışıqlar prosesində əldə etdiyi nəticələr indikindən heç nə ilə fərqlənmirdi. Yəni, günahkara ehtiyac varsa onları unutmaq olmaz. Ancaq Ermənistan baş naziri bu məqamda Rusiyaya qarşı dolayısıyla həmlə imkanını da qətiyyən qaçırtmır.
Onun fikrincə, 2014-cü ildə Rusiyanın Suriya, Kırım və Donbas ilə bağlı ciddi geopolitik problemlər ilə üzləşməsi həll edici faktora çevrilib. Nəticədə Rusiyanın təklifi ilə 5+2 sistemi üzrə ərazilərin Azərbaycana qaytarılması gündəmə gətirildi. Rusiya Dağlıq Qarabağı öz sülh məramlı qüvvələrini yerləşdirmək istəyirdi, ancaq təkliflər paketində Dağlıq Qarabağın statusu ilə bağlı bir cümlə belə yox idi. Göründüyü kimi Nikol Paşinyan indi fərqli heç bir şeyin baş vermədiyini sübut etməyə çalışır. Onun dediklərindən belə anlaşılır ki, əslində Rusiya Köçəryan-Sarkisyan cütlüyünün hakimiyyəti dövründə planlaşdırdığı ssenarinin indi reallaşmasına nail olub. Ermənistan baş naziri üstü örtülü şəkildə əsas günahkarın məhz Rusiya və Köçəryan-Sarkisyan cütlüyünün olduğunu qabartmağa çalışır. Ona görə də Ermənistan tərəfinin bu illər ərzində yeganə uğrunun sadəcə danışıqlar prosesini uzadaraq zaman qazanılmasından uzağa getmədiyini vurğulayır. Yəni bir tərəfdən Rusiyanı günahlandırır, digər tərəfdən isə Köçəryan-Sarkisyan cütlüyünü 10 illiklər boyu münaqişənin Ermənistanın xeyrinə həll olunması üçün heç bir iş görməkdə suçlayır. Göründüyü kimi Nikol Paşinyan növbəti hiləgər siyasi manevrini etməyə nail olub. Hər halda onu Rusiya haqqında dediklərinin Ermənistan cəmiyyətində hansı reaksiyaya səbəb olacağını proqnozlaşdırmaq o qədər də çətin deyil. Çünki son illərdə Rusiyaya Ermənistanda əvvəlki kimi rəğbət bəslənmədiyi heç kəsə sir deyil. Əksinə, Rusiya bu düşmən ölkədə sevilməyən dövlətlər sırasındadır. Ona görə də Nikol Paşinyan Ermənistanın məğlubiyyətini əsasən Rusiya faktoru ilə arqumentləşdirməyə çalışır. Daxili günahkarlar sırasına isə Qarabağ klanını da yerləşdirməyə cəhd göstərir. Qarabağ klanı da Ermənistan cəmiyyətində dərin nifrət qazanmış siyasi qüvvədir. Üstəlik Rusiya prezidenti Vladimir Putinin Qarabağ klanının liderlərini keçmiş prezidentlər Robert Köçəryan və Sarkisyanın yeni il ərəfəsində xüsusi təbrik etməsi Nikol Paşinyan üçün göydən düşmə bəhanə verdi. İndi Nikol Paşinyan Ermənistanın üzləşdiyi bütün fəlakətlərə Rusiya və onun ölkədəki əsas təmsilçilərini Köçəryan-Sarkisyan cütlüyünün səbəb göstərməklə rahatlıqla hədəfə çıxartmaq imkanı qazanmış kimi görünür. İndiki situasiyada belə hədəflər baş nazir Nikol Paşinyan üçün çox vacibdir. Çünki Nikol Paşinyan cəhənnəmə yolculuğun artıq başlandığını anlamamış deyil. Hətta hesab etmək olar ki, o cəhənnəmin giriş qapıları qarşısındadır. Geriyə dönüş şansı qalmadığından sadəcə hansı qapıdan girmək barədə düşünməsi qalıb və bir də tək getməmək üçün kimlərisə özü ilə apara bilib-bilməyəcəyini müəyyən etməyə çalışdığını sezdirir. Yəni, batacağı təqdirdə bildiklərini detallı şəkildə istimailəşdirməklə özü ilə birlikdə digərlərini, hətta hamını batırmağa hazır olmasının mesajını verir.